Dövlət Sosial Müdafiə Fondunun dövlət büdcəsində gələn il üçün gəlir xərcləri bərabər olaraq 5 milyard 146 milyon 30 min 160 manat məbləğində müəyyən edilib. Milli Məclisin bu gün keçirilən iclasında 3-cü oxunuşda müzakirəyə çıxarılan Dövlət Sosial Müdafiə Fondunun 2021-ci il üçün büdcəsi haqqında qanun layihəsində əksini tapıb. Dövlət Sosial Müdafiə Fondunun büdcəsinin balanslaşdırılması məqsədi ilə dövlət büdcəsinin öhdəliklərinin maliyyələşdirilməsi üçün ayrılan vəsait 1 milyard 631 tam 0.5 milyon manat təşkil edəcəyi. Bu da cari ilin proqnozu ilə müqayisədə 442.6 milyon manat və ya 37.2% çoxdur. Qanun layihəsi müzakirələrdən sonra üçüncü oxunuşda səs verməyə çıxarılaraq qəbul edildi. Əmək və əhalinin sosial müdafiəsi naziri Səhil Babayev bildirdi ki, Dövlət Sosial Müdafiəsi Fondunun büdcəsi hesablanarkən əsasən şəhid və qəza ailələrinin sosial müdafiəsi nəzərə alınıb. Nazir bildirib ki, cari il ərzində artıq 1400 fərdi ev və 300-dən artıq avtomobil şəhid və qazi ailələrinə təqdim olunub. Ən, ən önəmli konsingentimiz anonim insanlarımız olan şəhid ailələrimiz, müharibə ələrimizə dəstək tədbirləri xüsusi olaraq əhatə olunmuşdur. Mən vurğulamaq istəyirəm ki, şəhid ailələrinin, müharibə ələlərinin, müharibə iştirakçılarının sosial müdafiəsi həm aktiv, həm də passiv sosial müdafiə tədbirləri daim cənab prezidentin birbaşa diqqətindədir, onun nəzarətindədir və bu istiqamətdə sizə addımlar atılır. Ötən il bilirsiniz ki, böyük sosial islahatlar paketi həyata keçirildi. O paket çərçivəsində müavinatlar, təqaüdlər, orta hesablar 2 dəfə artırıldı. Bu kateqoriyadan olan insanlar üçün bu il də müxtəlif, e, deməli, cənab prezidentin təşəbbüsü ilə təqdim edilən islahatlar paketində bu insanların dəstəyinin daha da artırılması nəzərdə tutubdur. Həmçinin Səhil Babayev qeyd edib ki, 250 milyon manatlıq vəsaitə də qənaət edilib. O bildirib ki, saxta pensiya işləri ləğv edilib, optimallaşdırılıb. Bu vəsait əhalinin sosial təminatına, sosial müdafiəsinə yönləndirilib. Sual qoyulmuşdu, qənaət edilən vəsaitlə bağlı cari il ərzində 250 milyon manatlıq vəsait qənaət edilmişdi. Burada bir sıra faktorlar vardı. Həm yığımların artması, həm ə, deməli pensiya sistemində olan əsasız və saxta pensiyachıların ləğv edilməsi və optimallaşdırılması. Bunların nəticəsində əldə olunan 250 milyon manat vəsaitin necə istifadəsi məsələsi qoyulmuşdu. Bu vəsait də yenə də əhalimizin sosial təminatı, sosial müdafiəsinə yönləndirildi və bu il 190 manatlıq bir yaşayış minimum səviyyəsində olan ödənişin böyük bir hissəsi 200 milyon manattan yuxarı hissəsi məhz bu qənaətlər hesabına ödənildi. Həmçinin əhaliyə pandemiya ilə əlaqədar birdəfəlik ödəniş 2020-ci ildə yaşayış minimumu həcmində verildi. Əgər sərt karantin rejimi 2021-ci ildə də tətbiq edilərsə, bu məsələyə verilən ödənişin yenə də yaşayış minimumu həcmində olmasına hökumətdə baxılacaq. Həmçinin ödənişlərin verilməsi yenə də elektron qaydada həyata keçiriləcək.